Salam əziz Miqəvis edukasiya hazırlaşan müəllimlər, hamınız üçün xeyirli uğurlu olsun. Mən bugün sizə riyaziyyat üzrə icma nümunəmizi təqdim edəcəm. Zəhmət olmasa kanalımıza abunə olmağı, videolarımızı bəyənib şərh yazmağı unutmayasınız. Əvvəlcədən təşəkkürlər və onlayn kurikulum, onlayn müsahibə dərslərimizə qoşulmaq istəyənlər 055-468-8924 nömrəli WhatsApp nömrəmə yaza bilərlər. Mövzumuz piramidanın yan səthinin və tam səthinin sahəsidir. 10-cu sinifdə yer alır və standart artımızda 3-cü məzmun xəttin 2-ci əsas standartının 4-cü alt standartından istifadə edirik. Nə üçün 3-cü məzmun xəttindən istifadə elədik? Çünki həndəsə ilə bağlıdır. Baxın, riyaziyyatın 5 məzmun xətti var. Ədədlər və əmərlər, cəbr və funksiyalar, həndəsə, ölçmələr, statistika, ehtimal. Niyə 3 ilə başladı? Çünki bu mövzumuz həndəsə ilə bağlıdır və bu səbəbdən də standartımız 3 rəqəmi ilə başladı. 2 rəqəmi bölməmizi göstərir. 4 rəqəmi isə alt standartımızı keçdiyimiz mövzunu göstərir. Standartımızda piramidanın yan səthinin və tam səthinin tapılmasına aid məsələləri həll edir, qeyd olunur. Bunu metodik vəsaitdən götürürük. Məqsədimizi isə özümüz çıxarırıq. Yəni 1:45 dəqiqənin sonunda bizim məqsədimiz nədir, nə əldə etməliyik? Piramidanın yan səthinin və tam səthinin sahəsini hesabları fikrini həyata keçirtməliyik. İnteqrasiyamız fən daxili, fən üstü olur. İnformasiyamız, iş formamız qruplarla, iş kolleksiyasıyla iş İş üsulumuz beyin həmləsi, modelləşdirmə, müzakirə və 3-2-1 üsulundan istifadə edirik. Resurs olaraq lövhə, dərslik, modellər, iş vərəqlərindən istifadə olunur və dərs gedişimiz induktiv hesab olunur. Çünki təkrar dərs olsa deduktiv olar, yeni dərslər induktivdir. Və şəkillərdə də nümunələr vermişik. Motivasiyamızda müəllim yan səth anlayışını real obyekt üzərində şagirdlərə göstərir, nümayiş elətdirir. Həmçinin Misir piramidalarına uyğun fəzə fiqurların modelini əyani şəkildə şagirdlərə təqdim edir. Görsünüz, modelləşdirmədən istifadə olunur. Əyani şəkildə real obyektdən istifadə edirəmsə, fən üstü inteqrasiyaya keçmiş olur. Və öyrənmə fəaliyyətində müəllim şagirdlərə sual ünvanlayır ki, piramidanın yan səthi necə hesablanır? Piramidanın tam səthini necə hesablaya bilərik? Yəni lövhədə bu mövzu üzrə, məzmun üzrə hesablamamızı aparırıq və bunun əsasında da şagirdləri qruplara bölüb tapşırıqlar veririk. Və refleksiyamızda şagird öyrəndiyi 3 məqamı qeyd edir, ona qaranlıq qalan 2 məqam və hələ də cavab tapa bilmədiyi bir sualı qeyd edir. Ümumiyyətlə, həmişə çalışın, refleksiyanızda 3-2-1 üsulundan istifadə edin, çünki 3-2-1 üsulu sırf refleksiya yönəlik üsuldur. Qiymətləndirməmizdə ondan əlavə çıxış bileti də refleksiyada yer ala bilər. Qiymətləndirməmizi 4 səviyyədə aparırıq. Birinci səviyyə rasional üstü qüvvəti hesablamaqda çətinlik çəkir. Kialan uşaq ikinci səviyyə piramidanın yan səthinin sahəsini hesablasa da tam səthinin sahəsini hesablamaqda çətinlik çəkir. Bu üç olan şagirddir. Üçüncü səviyyəmiz piramidanın yan səthinin və tam səthinin sahəsini qismən hesablayır. Dörd olan şagird və dördüncü səviyyə piramidanın yan səthinin və tam səthinin tapılmasına aid məsələləri asanlıqla səlis şəkildə həll edir. Ümid varam bəyəndiniz, xeyrini görəsiniz. İnşallah növbəti icmalarda görüşərik.